Salam əziz dostlar və əziz izləyicilər. Bu günləri Mingəçevir şəhəri Günəşli Bağ masivində yolun düz yaxınlığında 6 sot torpağın içində tikilmiş gözəl bir həyət evindən sizi tanış edirəm. Düzdür, evin təqdimata ehtiyacı yoxdur. Hələ ki ev haqqında bir baxaq, tanış olaq. Sonra sonda məlumat verəcəm. Buyurun. Burada gözəl bir qayıdoqlarımız da var. Bundan da tanış olaq. Gözəl xüsusiyyətləri var. Gedək onlardan tanış olaq hələ. Burada gözəl bir gül çiçəklik. İndi isə burada bir mətbəx və bir gözəl otağımız var. Onu da deyim ki, istipoldur. Buyurun. Yavaş. İndi isə burada mətbəx studiyamız var. Oradan da tanış olaq. Gözəl dostlar, orada bir sanitar qovşağımız var. Ondan da yeni tanış olaq. İndi bu isə burada bir qazanxana, yəni skladımız var. Tanış olaq. Burada sürpriz dolu yerlərimiz var. Gəlin bəri. Bax, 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 bax. Mənzərədir. Bütün ağaclarımız, əkin sahəmiz, toyuq cücə saxlamaq üçün, heyvandarlıq üçün şəraitimiz var. İndi isə gedək evimizin daxilindən tanış olaq. Əziz dostlar, deyəsən otağa məndən qabaq girmisiniz. Bax, bu gözəl bir otağımızdır. Açılışda, girişdə bir dənə gözəl bir geniş otaq. İndi isə burada gözəl bir yataq otağımız var. Ondan tanış olaq. Burada digər yataq otağımız var. Ondan tanış olaq. Gözəl bir mətbəximiz var. Tanış olaq. Sonda hamam sanitar qovşağı ilə tanış olaq. Əziz dostlar, biz artıq evimizdən tanış olduq. Evimiz Günəşli Bağ masivində, yola yaxın ərazidə yerləşir. 6 sot torpaq sahəsi var. Maşallah, evdən də, otaqdan da boluq. Kamera sistemi, 2 ədəd kondisioner. Belə deyək də, evdə bəzi əşyalar 90% qalacaqdır. Bu evə sahib olmaq istəyirsinizsə, 050 420 60 80 nömrəsi ilə əlaqəyə də bilərsiniz.